Mədəniyyət Nazirliyinin keçirdiyi attestasiyadan kəsilən 500-ə yaxın müəllimdən 56-sının ali, 436 nəfərinin isə orta ixtisas təhsilli olduğu məlum olub. Bu barədə AFO məlumat yayıb. Xatırladaq ki, bu ilin fevral-mart aylarında Bakı və Abşeron Xızı regionları üzrə Mədəniyyət Nazirliyinin keçirdiyi attestasiyada 1675 müəllim iştirak edib. Onlardan attestasiya komissiyalarının qərarına əsasən 492 nəfər tutduğu vəzifəyə uyğun hesab edilməyib. Həmin müəllimlərdən 56 nəfəri ali, 436 nəfər isə orta ixtisas təhsillidir. 56 nəfər ali təhsilli uğur qazanmayan müəllimdən 26 nəfəri Bakı Musiqi Akademiyası və Azərbaycan Dövlət Konservatoriyasının, 9-u Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin, 9-u Azərbaycan Dövlət Pedaqoji Universitetinin, 6-sı Azərbaycan Milli Konservatoriyasının, 4-ü Naxçıvan Dövlət Universitetinin, biri Lənkəran Dövlət Universitetinin, biri isə Rəssamlıq Akademiyasının məzunlarıdır. İmtahandan kəsilən orta ixtisas təhsilli 436 müəllimin 196-sı Sumqayıt Musiqi Kollecinin, 135-i Bakı Musiqi Kollecinin, 32 nəfəri Şuşa Musiqi Kollecinin, 18 nəfəri Şəki Musiqi Kollecinin, 15 nəfəri Gəncə Musiqi Kollecinin, 14 nəfəri Ağdam Musiqi Kollecinin, 12 nəfəri Bakı Humanitar Kollecinin, 7 nəfəri Naxçıvan Musiqi Kollecinin, 4 nəfəri Lənkəran Musiqi Kollecinin, 2 nəfəri Şuşa Humanitar Kollecinin, 1 nəfəri isə Altay Musiqi Texnikumunun məzunlarıdır. Qeyd edək ki, fevral-mart aylarında Mədəniyyət Nazirliyinin tabeliyindəki musiqi və incəsənət məktəblərində çalışan fortepiano və musiqi nəzəriyyəsi müəllimlərinin attestasiyası keçirilib. Attestasiyanın ilkin mərhələsində 1675 müəllim iştirak edib. Onlardan 1183 nəfəri imtahanı uğurla keçib. 492 müəllim isə attestasiyadan keçə bilməyib. 2025-2026-cı illərdə bütün ixtisaslar üzrə müəllimlərin attestasiyasının keçirilməsi nəzərdə tutulub. Onu da əlavə edək ki, imtahandan keçə bilməyən müəllimlər attestasiyanın nəticələrindən narazı qaldıqları barədə mətbuata açıqlama veriblər. Şikayətçilərdən bəziləri attestasiyanın qeyri-şəffaf keçirildiyini də iddia ediblər. Mədəniyyət Nazirliyi isə bəyan edib ki, attestasiya prosesi tam video müşahidə ilə şəffaf şəkildə keçirilib, iştirakçı müəllimlərin cavabları tam arxivləşdirilib. Amma maraqlıdır ki, nədənsə Mədəniyyət Nazirliyi həmin attestasiyadan ictimaiyyət üçün, o cümlədən mətbuat üçün nə fotoşəkil, nə də qısa video görüntü yaymayıb. Nazirlik attestasiyanın nəticələri ilə bağlı yaydığı məlumatda da bir dənə də olsun foto dərc etməyib. Halbuki, oxşar prosesləri təşkil edən Elm və Təhsil Nazirliyi, Dövlət İmtahan Mərkəzi və digər qurumlar imtahanlarla bağlı çoxsaylı fotoşəkillər dərc edir, hətta orada medianın iştirakını təmin edir. Dövlət İmtahan Mərkəzi bəzi hallarda imtahan prosesini canlı yayımlayır.